Eşitdik tavanlasız. Bugün cümə günüdür və cümə günü bizim üçün özəl gündür, həm də sizin üçün, çünki cümə günü qonağımız olur. Məhz cümə günləri. Bugün kimdir bizim studiyamızın qonağı? Son dövrlərdə haqqında ən çox danışılan gənc aktorlardan Hikmət Rəhimovdur. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Çox sağ olun. Xoş gəlmişsiniz. Minnətdaram dəvətə görə. Normal şükür, yaxşı. Yaxşı olasınız. Yaxşı. Book trailer, sizin çəkildiyiniz Vüsal Həmdullayevın book traileri. Biraz öncə. Bəli, biraz öncə biz onu nümayiş etdirdik. Özü də studiyamızın qonağıdır. Üçüncü yeri tutub. Sizin də əməyiniz var. Sizi də təbrik edirik və çox sağ ol deyirik. Estağfurullah. Şorbada duzumuz var. Vüsal dedi, biz də kömək eləmək borcumuz idi. Dünən yasırağı gün bildim mən də. Təbrik elədim. Xeyirli olsun. Təşəkkür edirik sizə dəstəyiniz üçün. Estağfurullah. Borcumuz. Aha, deyirlər ki, ümumiyyətlə, teatr bir məbəddir. Bilmirəm bu kimin fikridir, amma çox məşhur bir fikirdir. Bəlkə kömək eləyərsiniz bu fikir kimin fikridir. Maraqlıdır bir aktor üçün, aktorlar bu məbədə daxil olmazdan öncə qapının kəndarında nələri qoyub içəri daxil olmalıdırlar, məbədə daxil olmalıdırlar. Kim deyib fikri mən bilmirəm, amma mən... Studiyamıza gələn bütün aktorlardan demək olar ki, teatr aktorlarından bunu eşitmişik. Hətta müəllifin də adını çəkmişdilər. Mən unutmuşam, deyəsən. Bir dəfə mənim müəllimim, rəhmətli Vaqif İbrahimoğlu dedi ki, teatr evdir, ailədir. Mən də belə bir cavab verdim. Dedim ki, mən bilsəm ki, mənim yaşadığım evdə xoşa gəlməz söhbətlər var. Mən o evdə yaşamaram. Ona görə mən üçün teatr, məbəd və o ev anlayışı mənə görə yəni, yoxdur. Və bugün heç bir teatrda olmadığıma görə ümumiyyətlə bu sualın cavabını verə bilməyəcəm. Yəni, sizin üçün siz ümumiyyətlə o səsküylü məbədə heç daxil olmazsınız. İstəmirsiniz. İstəmirəm. Belə. Belə daha rahatdır, belə daha xoşdur. Deməli, əskərlikdən əvvəl adını biraz öncə çəkdiyiniz Vaqif İbrahimoğlu ilə söhbətiniz olur və hətta dalaşırsınız. Və o sizə deyir ki, sən ged əskərliyini çək, yenə öz fikrində qalsan, təkrar teatra geri dönərsən, mənim yanıma geri dönərsən. Və siz gedirsiniz, hardasa bir il müddətində hər kəsdən, hər şeydən, eləcə də teatrdan uzaq düşürsünüz. Məni gər ki, əskərlik bir də insanın həyata kənardan baxışdır, yəni bir kulistən baxışdır. Və siz hər şeyi baxandan sonra bir də təkrar Vaqif bəyin yanına geri dönürsünüz. Niyə qayıtdınız? Bu ikinci kursda oldu. Mənə təklikdə oturduq, iş təklif elədi. Dedim ki, nə qədər maaş alacaq? Dedi ki, 82 manat. Elə ondan da səbləşdi. Mən də qayıtdım, dedim ki, 82 manata ailə saxlayanlar. Qayıtdı ki, dur çıxı otaqdan bayra. Bunda problem yox. Mən durum çıxdım otaqdan bayra. Səhəri gün yenə dərsdə gələndə dedi ki, əskərliyə gedəcəksən, bizdə incəsənətdə bəziləri gedmirlər. Dedim ki, gedəcəm. Dedi ki, əskərliyin insan fikrini dəyişir, ged. Fikrin dəyişsə heç, fikrin dəyişməsə, qalmaq istəsən, gəl qapı açıq. Mən də əskərliyə getdim, gəldim. Təsadüfən o zaman Akademik Milli Dram Teatrının arxasında yerləşirdi, yox teatr. Təsadüfən yolla kəsirdim, dedim, qoy bir dəyim bura. Qapaçıq idi, girdiniz. Qapaçıq idi. Girdim içəri, gördüm müəllim oturub. Dedi, gəlmirsən, dedim, mənə gəlmişəm. Dedi, get sənətlərimi götür, gəl. Mən də getdim, sənətlərimi götürdüm, gəldim. Elə o 82 manata bəyənmədiyim 82 manata razılaşdım işlədim. Belə. Yəni, yenə də gördünüz ki, dedi, məbəd səsküy olsa ora girmərəm, amma deməli, orada başqa səbəblər təkrar gəlir. Orada mənim müəllimim idi, mən rahat idim. Həm də o mənim bütün xarakterlərimlə, mən Vaqif müəllimdən mübahisə də eləmişik yaradıcılıq əsnasında. Mənə deyib ki, dur, çıx, get, mən razılaşmamışam, məsələn, mizan təqdim eləyib, mən demişəm ki, mən bunu eləyə bilmərəm. Mənə deyib, necə eləyə bilməsən? Demişəm, eləmirəm də, yəni mən bunu eləm. Don Kixotu qururduq. Don Kixot oynuyordum, bir mizan var idi orada, onun verdiyi tərzdə eləmədim. Dedim, mən belə eləyəcəm. Hissləndi, qovdu məni, mən də çıxdım, getdim. Üç gündən sonra zəng elədi ki, haradasan, deyim, evdəyəm. Dedi, dur, gəl. Durdum, gəldim. Başladıq təzdən işə. Və necə quruldu mizan?
Kim dediyi kimi? Yox, onun dediyi kimi olmadı. Çünki mənə onu başa düşə bilmirdim və həm də anlatmaq istəyirdim ki, bu mənim orqanikamın məhsulu deyil. Yəni, bu mənə... Üzr istəyirəm, fəlimə, yamaq kimi görsənir. Yəni, mən özümdə deyiləm. Yəni, bu yaxşı şey, bir şey deyil. Rejissor belə istəyir, aktör belə eləməlidir. Yəni, bu yaxşı şey deyil. Rejissor istəyir, tamam da oyundan hörmət, fikrini hörmətlə yanaşmaq. Yəni, marionet teatrından. Amma mənim deyil. Yəni, bu mənim bədəmin məhsulu deyil. Bu mənim orqanikamın məhsulu deyil. Gəl onun başqa variantını tapaq. Bu, biz axtardıq, başqa variantı tapdıq. Razılaşdı. Məlim ürək idi o tərəfdən, yəni Allah ruhunu şad eləsin. Hikmət Məhsi səhnədə qatil tamaşası ilə tanımışam və çox bəyənmişim. Bəzən olur ki, aktoru səhnədə görürsən, bəyənirsən və fikirləşirsən ki, növbəti rollarında artıq əmin olum, yəni duyğularımdan doğru mu deyə, bəlkə təsadüfən bu alındı deyə, amma bəzən olur ki, aktorun ilk rolundan yox, bu həqiqətən aktordur deyərək və deyək ki, tamaşaçı olaraq qandallanırsan o tamaşaya, təəssüf ki, bu biraz da doğru deyil, sonra çox aludə ola bilirsən deyək ki, bu tamaşalara, hətta mən bu barədə fikrimi tamaşanın müəllifləri ilə Elçin Əfəndiyevlə və Mehriban xanımla da danışmışdım. Sizin tamaşanızda ən çox oğlanı sevdim demişdim. O qədər sevimli etmək üçün qatilin qəhrəmanını, təpədən dırnağa o müsbət obrazı, mənfi obrazı sevimli etmək üçün yəqin ki, ona bir haqq verməli idi Sarda. Onunuz da öz həqiqətlərini tapmalıydınız ki, o qədər doğru, dolğun rol olsun və mənim qədər deyək ki, nadir hallarda teatrda, tamaşa salonunda sona qədər əyləşib tamaşanı izləyən adamlar var. Çünki artıq mən aktorun sifariş icra etdiyini görəndə çalışıram ki, anons, antrakta gedim, zamanımı başqa cürə dəyərləndirim. Amma tamaşa üçün sonaca izləməyim bəs deyil, təkrar-təkrar gəlib izləmişdim o tamaşanı. Bu haqda yazıda yazmışdım. Yəni, fikrimə çox hakim kəsilmişdi o obraz. Və müsahibə almaq istədim sizdən. Həmin vaxtlar müsahibələrinizi oxudum. Birdən-birə şöhrəti yaxalamış gənc, bir də həyata gəlsəydiniz, aktyor olardınız mı deyə belə bir şöhrətli müsahibələr verirdi deyə fikirləşdim ki, bu barədə soruşmayım. 2012-ci ildə idi. İndi üstündən illər keçəndən sonra istəyirəm soruşam. Qatilin, qəhrəmanın həqiqəti nə idi sizə görə? Yaşadığı cəmiyyət və yaşadığı mühitdə qarşılaşdığı haqsızlıqlar. Öz mənfilərinizə, həyatda yaşadığınız mənfilərə belə haqq verə bilirsiniz, müsbət dəyərləndirə bilirsiniz? Mütləq, yəni o personajı mən oxuyanda adətən belə bir şey var da, yəni bu mənfi personajdır. Yox, mənfi insanın həyatda da qarşılaşırıq, onun özünə görə bir məntiqi var. Öz həqiqəti var təbii ki. Öz həqiqəti var ki, yəni mən niyə bu, orada da var idi, personajın dilindən var idi belə bir cümlələr. Mən ona institut vaxtı baxmışdım, o tamaşa gedirdi. Nə fərqli tamaşalardı deyərdim. Çox fərqli tamaşalar. Baxmışdım və inanın səmimiyyətimə ki, mən isə ağlıma gətirmirdim ki, mən bu teatra gələcəm və məhz bu tamaşa mənim qismətimə düşəcək, mən bunu oynayacam. Amma məşqə başlayanda hiss elədim ki, sevirəm bu personajı və insan səhər durub evdə yemək yiyəndə belə hiss elirdim ki, mən artıq bu ilə yaşayıram, bu personajın içərisindəyim. Burada yaracı mühit də, atmosfer də önəmlidir, partnyor önəmlidir. Və çünki orada yadınızdasa qadına şiddət var idi. Bəli. Münəvvər xanım. Buna görə mən Münəvvər xanıma təşəkkür edirəm. Nəyə görə? Çünki başqa xanım aktrisi olsaydı, olur bəzən teatrda ki, mənə toxunma, mənə əl vurma, onda olmur. Onda olur ki, stol üstü tenis olur da belə. Qarşı tərəfdə yanır orada və biz sözləri atırıq bir-birimizə. Geri qaytarır. Hə, bu da teatr olmur, bu danışan başlar olur ki, o da, bu da serial formatıdır. Teatrdasa başqa cür olmalıdır. Və işlədi, mən nəyisə fikirləşib tapıb gətirəndə əvvəla ehtiyat edirdim. Çünki mən 25-26 yaşım var idi onda.
özümü də ispat eləmək bir şey var idi və əlimə fürsət düşmüşdü ki, mən özümü ispat eləməliyəm ki, mən nəyisə bacarım. Qarşımdakı Respublikanın əməkdar artisti idi və müəyyən bir ehtiyat var idi və o nəyisə deyəndə də xahişlə və yaxud da ki, belə çərez Beyriban xanıma deyirdim ki, belə bir şey eləmək istəyirəm, amma utanıram deməyə. Ümumiyyətlə, qəribə komandaydı. Çünki biz dördlük götürsək orada müəllif, rejissor, Münəvvər xanım və siz. Yəni, içində gənc, təcrübəsiz və diktə etmə imkanı olmayan olan siz idiniz də, deyilmi? Belə bir mühitdə necə idiniz demək? Yaxşı da az. Bəli. Elçin Əfəndiyev o müəlliflərdəndir ki, öz abzaslarının qayğısına qalır, sığal çəkir, əzizləyir. Mehriban xanım o müəlliflərdəndir, o rejissorlardandır ki, öz ideyasının aktyorda əriməsinə iddialıdır. Münəvvər xanım da artıq o aktrisalardandır ki, səhnədə özünü sübut etmişdi. Amma siz gənc və təcrübəsiz idiniz və o komandanın içində necə əriyə bildiniz və bütün deyək tamaşanın önünə çıxdınız, qəhrəmana çevrildiniz, mənə çox maraqlıdır o yaradıcı proses. Belə bir şey, Elçin müəllim ümumiyyətlə biz görmədik, yəni premyerada gəlmişdi. Biz əsasən üçümüz idi, Mehriban xanım, Münəvvər xanım, bir də mən. Belə bir stolu idi, arxasında məşq eləyirdi. Və proses necə getdi, şey olub, mən bir tək onu bilirəm ki, rejissor razı idi. Rejissor razı idi və əslində, niyyət belə idi əvvəlindən ki, quruluş qalır, sadəcə aktyorların yaş nəsillər dəyişilir. İş belə başladı, start götürdü, işin ortasında niyyət dəyişildi. Mənim indiyənə qədər yadımdadır ki, Mehriban xanım qayıt edirdi ki, mən belə başa düşürəm ki, biz tamam başqa bir tamaşa qururuq, tamam başqa bir quruluş qururuq. Dekor falan hamı hər şey dəyişdi. Bayaq dediniz ki, səhər yuxudan oyandım və hiss etdim ki, mən öz qəhrəmanım kimi yaşayıram. Çox maraqlıdır. Bu qədər mənfi, müsbət obrazlar yaratmaq, bu qədər fərqli insan taliləri yaşamaq, onların yerində özünü qoymaq, onların hiss etdiklərini hiss etmək, fərqli birinə çevrilmək, yaşamaq. Bu necə bir duyğudur? Ümumiyyətlə, bu duyğu mənə yaddır. İstəyirəm o duyğudan danışasınız və bir aktyoru öz-özündən tamamilə ala bilər. Olur. Anlar olur ki, olur. Amma mən onun cavabını sizə deyə bilməyəcəm. Bunun tam səmimiyyətimdən deyirəm. Bunun sualın cavabını mənə heç kim də başa sala bilməyib. İnsanın günlərin bir günü özü dərk edir ki, nə baş verir içərisində. Siz dərk edə bildiniz? Tam səmimiyyətimdən deyirəm. Mənim müəllimim Vaqif İbrahimoğlu olub, bir də rəhmətli, hər ikisi rəhmətə gedib, bir də Ələbbas müəllim Qədirov olub. Ruhlar şahısı. Fakültədə olub dram kino aktyorluq fakültəsi. Kinoya aid ümumiyyətlə heç nə anlayışımız olmayıb, yəni praktikada bugün bilmirəm necədir, 2004-2008-ci ildən danışıb. Kinoya aid ümumiyyətlə, yəni kameranı hiss eləmək, kameraya necə baxmaq lazımdır, bunların heç birini tədrisdə bizə keçməyib. Teatrda da müəyyən, yəni ikinci kursda bir dənə tamaşa oynayaq, indi diplom tamaşasıdır, bir dənə bunu oynayaq. Bu müəllim rəhmətə getdi, qaldıq belə başsız qrupda. O gəldi, başını götürdü, çıxdı, getdi ki, yox, bu qrup. Axırda dördüncü kurs dedilər, nəsə oynamalıdırlar bunlar. Yəni, nəsə oynamalıdırlar və qutardıq, çıxdı, getdi hərbiyə, gəldi. İndi nəsə oynamaq lazımdır axı, bunu nətər belə söz əzbəlləyib, çıxıb şey eləmək bu iş deyil. Nəsə baş verdi də, içərdə baş verdi, onu özüm biləm, onu sadəcə cümləyə salıb deyə bilmirəm ki, amma müəyyən anlar var ki, insan bəzən məkanı hətta kino setdə belə ya da teatrda belə, məkanı unudur. Bəzən də olur ki, məkanı sən idarə edirsən, tamaşasını idarə edirsən. Məsələn, mənə yad olan bir şeydir ki, aktyor deyir ki, mən səhnədə heç kimi görmürəm.
Mən deyirəm ki, mən kim telefonla danışır, kim nə vaxt durur, zaldan çıxır, gedir, hamısını görürəm. Çünki bu bilirsiniz nəyə oxşuyur. Mən oynayıram, mən heç kimi görmürəm. Yəni, necə ola bilər ki, fərdi keyfiyyətlərlə bağlı ola bilər insanın. O fərdi keyfiyyətlər dediyimiz, onlar pedagogun yox, tanrının insana verdiyi bir şey. Yəni, fərdi keyfiyyət. Biraz böyür çıxmasın, səmimi qəbul edin. Elə şeylər var ki, onları heç bir pedagog demir. Əslində, pedagog qarşı tərəfə istedad da vermir. Tanrının verdiyini sadəcə səni istiqamətləndirir. Formaya salmaq. Yəni, insan eyni vaxtda həm görə bilir, həm rolunu oynaya bilir, həm də eşidə bilər. Və yaxud da ki, bu üçündən birinə yalnız konsentri ola bilər. Yəni, bu fərdi keyfiyyətlərimizdəndir. Bu üçünü idarə eləyəndə daha gözəl olur, hətta işin özü də var. Bəli, bəli, üçünü idarə etmək ən ideal. Yəni, o məşhur fikir belə, aktyor mütləq başının üstündəki projektoru ulduz görməlidir və Stanislavski o fikri darmadağın edir ki, əgər o projektorun projektor olduğunu fərqinə varmırsa, artıq havalanıb. Fərqli yanaşmalar. Reklamlarla davam edəcəyik. Dik tabanlasız. Diktabanlasız son illərin teatr və kino aləmində rolları ən çox müzakirə olunan bir aktyor Diktabanın studiyasında da aktyor, gənc aktyor Hikmət Rəhimov və mən istəyirəm ki, biz həqiqətən son illərin, hətta son ayların ən çox müzakirə olunan filmi ilə davam edək. İkinci pərdə filmi çox müzakirə olundu. Özünüz filmi bəyəndiniz mi? Qısa, bəyəndiniz mi, bəyənmədiniz mi? Siz baxdınız. İkinci sualla geçəcəm. Mən baxdım, bəli. Bəyəndiniz? Bəli. Sualımı cavablayın ki, mən sizdən ikinci sualını eləyirəm. Mən ona deyə bilmərəm, mən öz işim barəsində. Mən diqqətimi nə çəkdi? Film olaraq təhlil etmək istəmirəm. Ya istəyirsə eləyək, etirazım yoxdur. Amma diqqətimi çəkən məqama gəlmək istəyirəm. Biraz əvvəl də reklamlardan öncə qatildən danışmışdıq. Mükəmməl bir rol ifa eləmişdiniz qatildə. Manşetlərə 18+ tamaşa oynanıldı deyərək... Sizin oyununuz yox, deyək ki, hərəkətləriniz dırnaq arasında deyəcəm, müzakirəyə çıxarıldı. Eyni halı ikinci fərdədə də müşahidə elədik. Qaldırılan problem keçdi ikinci məsələyə. Yenə demək olar ki, qatilin müzakirələri hansı səviyyədə davam elədisə, keçdisə, eyni halda da ikinci fərdə mən deyərdim, davam elədi. Bəlkə razısınız ya, yox, bilmirəm. Yəni, sizcə bizim bu mədəniyyət aləmində nə baş verir ki, biz sənəti yox, görünəni müzakirə eləyirik? Aydındır. Onda mən sualıma keçə bilərəm. İstifadə edirəm. Yaxşı tamaşaçı deyilik mi? Su verək. Növbəti sual səmələ. Problem onda nədədir? Mən sizi gözəl başa düşdüm sadəcə olaraq. İstəmirəm onun cavabını burada. Həm geniş cavab istəyir. Aha, vaxtımız var. Bilirəm də var, amma yaxşı tamaşaçıdır. Hər şeyi gözəl bilir, çox gözəl analiz də eləyirlər. Sadəcə olaraq, bu da bir yaxşı bir ənənə deyil ki, birdən-birə pərdi iki filmindən başlayırlar danışmağa. Niyə? Bu film yaxşı filmdir. Bəs bundan çəkilən qabaqdakılar nə idi? Deməli, onda haradasa nəyisə düz eləmirik. Niyə Emil Quliyev pərdəki filmi ilə, pərdə bir pərdəki filmi ilə uğuru qazandı? Niyə? Bunun çox sadə cavabı var da, mövzu. Niyə kino studiyada 1 milyonluq büdcə, yəni nəzərdə tutulan filmlər müzakirə olunmur və ümumiyyətlə ictimaiyyət bilmir ki, bu filmlər bir dəfə çəkilir. Demək, o filmlərdə də məcbur olaraq biz bu detallardan istifadə eləməliyik ki, ictimaiyyətin diqqətini çəkək. Yox, sadəcə bugünkü insan ətrafında, cəmiyyətdə baş verən bir hadisəni görmək istəyir. Yalan uydurma ssenarilərin artıq mənə elə gəlir ki, bitdiyi bir dövrdür.
Bugün 21-ci əsr tamaşası hər şeyi real görmək istəyir. Necə ki, ekranda da həyatı görmək istəyir. Necə ki, başqa ölkələrin film və seriallarında görürlər. Bizim bugünkü problemimiz birbaşa olaraq ssenari problemidir. Bu serialların da problemidir, bu tam metrajlı filmlərin də problemidir. Bu hətta mən sizə deyərdim ki, olmadığım və amma dəqiq bilirəm ki, teatrların da problemidir. Yəni, mən bu əsəri götürürəm, bu əsər kimin əsəridirsə, bu filan kəs mənə tapşırıq verib ki, bu əsər çəkilsin. Niyə çəkilsin? Bəlli deyil. Bunun büdcəsi hardan maliyyəşir? Bəlli deyil. Çəkilməli. Tamam, çəkdik bunu. Gəlin, yığılığa baxaq. Yığıldıq, baxdıq. 5 nəfər dedi, yaxşıdır. 3 nəfər dedi, pisdir. Bağladıq filmi, atdıq kənara. Haradadır o film? Heç kim də bilmir. Ötürdüyü mesaj nə idi? O da məlum olmadı. O da məlum deyil. Çünki o senarini oxuyanda birinci... Mən 3-cü günün adamının filminə çəkildim. Kinostuyan. Mən senarini oxuyanda Babək Şirin sifətə dedim ki, bu nədir bu? Belə... Dedi ki, baba, sən bunun birinci variantını görsün, başımı götürüb qaçardım. Bu, birisi olmur. Yəni, deyim ki, yoxdur, var. Yaxşı istedadlı insanlar var ki, onların qələmləri doğrudan da gözəldir. Sadəcə o insanların qələminə hələ ki, icazə verilmir. Niyə verilmir? Bu sualı yəqin ki, Mədəniyyət Nazirliyində oturan insanlar maraqlanmalıdır və onlar qeyd eləməlidirlər ki, kanallar özləri, məsələn, serial çəkən bugün kanallar fikirləşməlidir ki, rəqabət olmalıdır, rəqabət olan yerdə inkişaf olmalıdır. Niyə bugünləri Türkiyə serialı bütün dünyaya tüğyan edir? Çünki Türkiyədə aktyordan, rejissordan, senaristdən qapının ağzında 50 nəfər startda dayanıb. 50 nəfər. Və kimsə hardasa işində biraz az da olsa, üzr istəyən ifadəmə görə yola verirsə, onu yola salırlar, qapını açırlar, 50-dən birinə deyirlər ki, gəl. Onun özünü yola verirlər. Bizdə o yoxdur. Bizdə o yoxdur deyənə, o insan da deyir ki, elə burada mənəm, heç kimdə yoxdur, elə mənəm, mənə deyiblər ki, bir 10 il, 15 il buradasan. O da deyir ki, elə mən belə yazıram. İndi iki nəfər komentar yazır ki, doğrudan da siz yaxşı yazırsınız. Bu adam da elə bilir ki, elə doğrudan da bu yaxşı yazır. Belə bu istiqamətdən də gedir. Fərdi filmi ilə bağlı mən bir neçə məqalə oxumuşam, rəylər oxumuşam. Heç də bir mənalı deyil. Müsaadə də qeyd edədik kimi müxtəlif fikirlər var və səsqəyi yaratdı. Şəxsən bir tamaşaçı kimi mən deyərdim ki, belə bir statusda yazmışdım, əsəbsiz baxmaq mümkün deyil və yenə də başa düşdüm ki, insanlar onu bir mənalı başa düşmədilər, başqa mənalar fikirləşdilər ki, yəqin ki, nəsə çatışmır deyə mən əsəb keçirdirəm. Sadəcə orada verilən real həyatdakı hekayə mənə həqiqətən də incidirdi. Başa düşürdüm ki, mənim gündəlik gördüyüm proseslərdir burada. Və mənə elə gəlir ki, pərdə filmi bir sillə idi tamaşaçı üçün. Ki, bu cür səmimi, bu qədər ağırlı problemi, bu qədər rahat özünkü kimi göstərmək olar. Və sizcə pərdə filmi, o mənim statusumdakı kimi, hər kəsə o ötürmək istədiyi mesajı düzgün anlada bildi mi? Xəyanətlə necə davranarlar? Konkretləşdirdi bunu? Yəni, məli gəl ki, işte hər kəs anlamadı ki, əslində xəyanətlə necə davranmazlar. Yəni, gəncliyi bu mesajı düzgün anladı mı? Bir 22 yaşlı oğlan xəyanətlə qarşılaşanda o da mı eyni cür davranacaq? Mən özüm senarini oxuyanda Eminə dedim ki, mənə bir gün bax ver, mən bu barədə fikirləşim. Yəni, senarini götürdüyü, baxdıq belə, gələk oynaya, bu belə olmur. Dərk eləmək istəyirdim ki, bu nə baş verir və insan belə bir vəziyyətə düşəndə nə hiss keçirir. Hətta rəhmətli Fuad müəllimdən də o ərəfədə danışdı. Dedim ki, belə bir rol mənə təklif olunub, amma ehtiyat eləyirəm. Sonra Emilə dedim ki, gəl məşqlərə başlayaq. Özüm hiss eləsəm ki, məndə alınmış, mən sənə deyəcəm ki, mən gedirəm. Məşqlərə başladıq. Əvvəla deyim ki, biz o filmi 7 günə çəkmişik. Biz Tallinn-də olanda bu filmdən filmi nümayişə aparmışdıq. Biz zalda deyəndə ki, filmi 7 günə çəkmişik.
Zaldan qəribə bir səs gəldi belə ki, 7 günə belə bir ağır filmi necə çəkmək olar? Təbii ki, maliyyə tərəfindən sıxıntımız var idi ki, ona görə biz bunu... Yəni, çəkiliş prosesi 7 gün çəkib də hazırlıqlar çox vaxt alıb. Hazırlıqlar da bir 2 aya yaxın. Deyim ki, 2 ayın hər gününü məşq edirdi, yox. Finalda ki, sual qoyuldu, bugünə qədər mənə yazırlar və deyirlər ki, finalda nə oldu, öldürdün yoxsa qaldı. Mən də cavab yazmıram, çünki rejissor özü istəmədi. Biz bunu bir məkanda çəkirdik, məkanın adını deməyəcəm. Olmuş hadisə idi və kiminki həyatda başına gəlib, o adam setdə kənarda dayanmışdı. Mənə deyildi ki, bu adamdır. Açığı biraz belə irgənən belə bir şey oldu. Bilməm, oynadım, yəni... Hiss eləyirdim içində ki, o bayaq ki, nə baş verir. Onu hiss eləyirdim ki, hə... Çünki məşq prosesində hiss elədim ki, oynaya bilərəm. Amma obraz sizə əzirdi? Yox, çünki Emil montajdan sonra belə bir söz dedi ki, əslində cəmiyyət olaraq bizim yaşadığımız şərq cəmiyyətində sən daha pis kişi kimi qələmə verilməli idin, amma sən özünü müsbət çıxartdın. Senaridə başqa cür olmalı. Yəqin ki, başa düşdünüz mən nə edin. Anladım, bəli. Dedi ki, sən özünü müsbət çıxartdın. Bu yoxsa yeni bir sualım yarandı mənim. Mən elə filmə baxa-baxa da onu fikirləşirdim ki, qəhrəman özü bu rolu daha yaxşı oynamaqdan qorxmur ki, cəmiyyət onu qınamaz ki, necə lab oynayıb, lab özü kimi oynayıb. O da var, o qınaq da var, insanlar edə bilər. Bəzən bir insan... Belə bir şey eşitdim, deyirlər ki, mənfi personajı elə oynayır ki, özünü sevdirə bilir. Var bir çox mənfi personajlar ki, sevdir olar. Hə, onları... Mən heç bilmirdim ki, bu belə, yəni... sevilər. Mən hətta düşünürdüm ki, biraz ağırdır mövzusu, biraz plus 18-li söhüş var, təhqirlər var. Amma buna rəğmən bir daha dərk elədim və bilirdim, hiss eləyirdim və dərk elədim, yəqinliyinə çatdım ki, tamaşaçı, bugünkü tamaşaçı hər şeyi real görmək istəyir. Olduğu kimi. Belə səhvkidə Türkiyədə də, əsasən Rusiyada da filmlər var. Yuri Bukovun filmləri var, Balabanovun filmləri var. Yəni, o filmlər ki, onların özünün də müəyyən bir kütləsi var ki, hər şeyi real görmək istəyir. Bu üslubda davam etmək istəyirsiniz, yoxsa artıq formatı dəyişmək istəyirsiniz? Yox, yox, mən o, bu Emilin bu üslubudur, rejissor olaraq. Yəni, mən aktyoram, sabah tamam başqa bir üslubda film olsa, mən ona çəkiləcəm. Yenilikləri açıqsınız. Hə, onun problemi yoxdur. Bəs sizə görə yaradıcı insanın daxili azadlığı nədən başlayır və nə ilə ölçülür? Heç bir yanda işləmirsən dövlət idarəsində və teatrda və sərbəst olursan, təklif olunur gedirsən, işləyirsən, təklif olunur işləmirsən. Mən teatrda bir dəfə dedim ki, 170 manat mənə maaş verirsə, 170-dən şərt qoyursun qabağım. Lazım deyil, bu ərzə bu da siz, tamam, sağ olun. Yəni, böyük məbləqdə məvacib versə, siz yəqin deyərsiniz ki, get deyən orada əlvi qaldır, ayaqlar uqulda belə deyən ki, boş vaxtın hədər getməz. Sərbəst insanın özündən asılıdır. İnsan dünyaya gəlir və azad doğur. Azadlıq da o demək deyil ki, sən nə istəyirsənsə eləyə bilərsən. İnsan öz yerini bilməlidir və ətrafdakılara qarşı müəyyən bir dairə yaratmalıdır. O dairəyə heç kimi buraxmalı deyil, özü də o tərəfə keçməli deyil. Yəni, müəyyən bir pərdə saxlamalıdır. Bu günləri niyə, məsələn, mən bu sözdən ifadədən xoşum gəlmir, artist deyirlər və yaxud da ki, belə. Bunun problemi
bizim sahədə işləyən insanlardadır. Bunun problemi cəmiyyətdə deyil. Yəni, cəmiyyətdəki insanlar gözəl bilirlər ki, əslində kim kimdir. Məsələn, bu ölkənin teatr və kinosunda bir 20 nəfər Fuad Poladov kimi şəxsiyyətli insan olsaydı və onları görüb onlardan sonraki bir formalaşan nəsildə daha yaxşı, daha keyfiyyətli və işinə daha məsuliyyətli və cəmiyyət də sözün əsl mənasında aktyor, yəni iş, əməl, fəaliyyətdə bulunan bir insana dəyər verib hörmət edirlər. Təzim edərdilər. Təzim, mən İran, biləndə ki, İranda çəkiliş meydançasına aktyor daxil olanda və bütün set ayağı qalxır, başqa bir zövqdür. Niyə? Çünki aktyorun dəyəri var. Yenə də deyirəm, bu aktyorların öz problemləridir ki, özü işlədikləri və bu peşədən ki, evlərinə, ailələrinə ruzu aparırlar, çörək aparırlar. O peşəyə qarşı hörmətsiz yanaşırlar ki... İnsan istəsə öz peşəsini vəzir və ya rəzil səviyyəsinə çatdıra bilər. Mən istəyirəm ki, sənətdə kimlərin rəyi ilə razılaşırsınız, kimlərin fikri ilə məsləhətləşirsiniz, kimlərdən fikir alırsınız, o adları çəkəsiniz. Hal-hazırda heç kimlə. Bəs indiyə qədər olub mu? Fuad müəllimlə, rəhmətli ilə olub söhbətlərimiz. Ruhu şad olsun, bu günlərdə dünyadan köçməsinin bir ili tamam olur. O da bilirsiniz, yəni deməmişəm ki, məsələn, falan bir rol var, bunu necə oynayayım? Belə bir söhbətimiz olmuyor. Sadəcə olaraq bu insanın peşəyə, teatra gəlməsi, məşqdə oturması, məşqi 3 saat çəkən bir məşqin necə peşəkar, necə şəxsiyyət olaraq, yəni təsəvvür edin, rəhmətliyi mən teatrda görəndə böyük bir insan gəlirdi, yəni dəhlizin o bir başından böyük bir insan gəlirdi. Mən insan baxırdım ona, fəxr edirdim ki, belə bir insanla bir ölkədə yaşayıram, belə bir insanla bir şəhərdə yaşayıram. Belə bir işləmək qismət olmadı, amma belə bir insanla bir teatrda işləyirəm. Belə bir insan deyər ki, necə insan idi ki? O insan ki, bugün ondan yoxdur deyənə bu qədər. Yox, hansı keyfiyyətləri sizin üçün? İş. Peşəkarlıq. İşə peşəkar yanaşmaq. Bax, bu son iki suala cavabınızda da, müsahibələrinizdə də həmişə görmüşəm ki, siz həqiqətlərinizi kəskin şəkildə bildirirsiniz. Hətta bəzən deyirsiniz ki, mənə maraqlı deyil ki, kim nə fikirləşir, misal üçün, hər hansı bir tamaşa və yaxud da tənqidləri eşidəndə. Bəs bu eyni kəskinliklə, eyni tənqidlə özünüzdə hansı səhvləri görürsünüz? Çünki özüm oynadığım bir işə baxanda, istər filmdə, istər teatrda. Dəqiq bilirəm ki, harada səhv eləmişəm, harada düz eləmişəm. Əgər qarşı tərəfin səmimiyyətinə inanıramsa, onu dinləyirəm və hörmətlə də yanaşıram. Yox, qarşı tərəf hansı məqsədlə deyirsə, onu da hiss eləyirəm və ona görə o adamın fikri mən üçün maraqlı olur. Sadəcə etika xatirinə deyirəm ki, təşəkkür eləyirəm. Yəni, o demək deyil ki, ya, yalnız təriflə, mən tərif eşitmək istəyirəm. Yox, tənqid deyil. Amma məntiqlə tənqid edir. Onun tənqid elədiyini mən ondan qabaq bilirəm. Hətta ekrana çıxmamışdan qabaq bilirəm ki, mən harada səhv elədim onu. Çünki bunu mən özüm bilməsəm. Onda belə çıxır ki, mən hər işi görürəm və oturub gözləməliyəm ki, kimsə fikir falan. Biri belə deyəndə mən bu tərəf istiqamət götürüm. Biri belə deyəndə mən özüm bilməliyəm içimdəki nəyi düz, nəyi səhv edirəm. Onu mən özüm bilmirəmsə, onda belə çıxır ki, mən ancaq fikirlərlə belə o tərəf, bu tərəf. Peşəkar aktyorsuz, yəni bunu tam demək üçün rollarınıza baxmaq kifayətdir ki, peşəkar aktyor oyunu sərgiləyirsiniz. O rollər ki, hansı ki, xaricədə çox rahat, xarici mütəxəssislərə də təqdim etmək olar bu aktyor oyununu rahatlıqla. Mən sizə bunu əminliklə deyirəm. Amma mətbuatda açıqlamalarınıza baxanda tamam başqa bir müşahidə. Yəni, korrekt olmayan ifadələrə rast gəlirəm və mən həmişə maraqlı olur ki, gündəmə gəlmək üçün müstifadə olan ifadələrdir, yoxsa tərsiniz belədir. Çünki biz bir saata yaxındır söhbət edirik, o ifadələrdən istifadə etmirsiniz. Yəni, bilmək istəyirəm, tərsiniz mi belədir, yoxsa gündəm üçün belə açıqlamalar verirsiniz? Yox, gündəm
Mən bu verilişə dəvət eləməmişdən qabaq olmuşdu verilişlərə dəvət, getməmişdim. Radiodan da olmuşdu. Bu belə biraz yekə çıxmasın sözüm, ona görə yox, sadəcə olaraq əvvəla mən fikri deyirdim və fikri başqa cür başa düşürdülər. Və ona bir başqa don geyindirib, bir başqa cür təqdim edirdilər. Və gündən bir gün başa düşdüm ki, ümumiyyətlə danışmaq lazım deyil bəlkə. Çünki mən fikir deyirəm və bir kontekstdən çıxardılar. Məkan istəyirəm ki, o məkanda sağlam münasibətlər olsun. O məkandakı iş o vaxt uğurlu olur ki, orada sağlam mühit olur. Sağlam atmosfer olur. Oradakı sağlam mühit atmosferi yoxdursa, ora dünyanın ən böyük rejissorunu gətirin, ən böyük aktyorlarını gətirin, orada iş olmayacaq. İnanın ki, olmayacaq. Biz mart ayında Estoniyada olduq, Tallində. Bu tamaşa ilə, köhnə telefon tamaşası ilə Tallinə getmişdik. Biz orada Çexovun İvanov tamaşasına baxdıq. 4 saata yaxın tamaşa gedirdi. Mən başa düşdüm və hiss eləyirdim, amma bir daha gördüm və gözlərimlə ki, bugün başqa dünya, başqa teatrda başqa bir proses dövrünü keçir. Tamam başqa bir quruluş var, tamam başqa bir yanaşma tərzi var. Və mənim əslində davam və istəyim teatrda buydu. Və axı bu adamlar da bizim kimi adi bir adamdırlar. Yəni, bunlar fantasmagorik bir varlıq deyillər. Yəni, qeyri-adi bunların bir şeyi də yoxdur. Bu, sadəcə insandır. Niyə bunlar eləyə bilir? Bizsə tamam başqa bir şey oynayırıq. Və o bir şeyi ki, oynayırıq ki, onu özümüz də bilirik. Karmanda da bilirik. Teatrın mətbəxində də bilirik ki, bu oynadığımız bir şey deyil. Bir şey deyilsə, niyə sən səhniyə çıxırsan və tamaşasını anladırsan? Mənim davam budur. Baxın, mənim sualım da bununla bağlı idi ki, nələri o xaricdə tamaşalarda olursunuzsa, nələri siz görürsünüz ki, büdcəsiz də reallaşdırmaq mümkündür? Yox, büdcəsiz əvvəla reallaşdırmaq mümkün deyil. Çünki biz tamaşanı oynadırıq. Eston Dram Teatrının direktoru dedi ki, mənim hər tamaşamın dekorasiyasının qiyməti 50-70 min euro civarındadır. 50-70 min euro. Pul qoyulur. Bizdə də büdcəli tamaşalar var. Yəni, dekor falan. Bizdə axı çox vaxt puldan irəli gəlmir problemlər. Məsəl üçün, 21-ci əsrdə deyilməsi biraz gülməli gələn problemlər var. Mənim kostyumum 3 dənə olsun tamaşa boyu, mənim monologum 5 bölüm olsun. Bu indinin problemi deyil teatrda. Bu artıq ömrün bitirməliydi də. Böyük bir aktyor nəsli belə formalaşıb. Belə formalaşıb və onlar o yəni məktəbi ənənəni qoyublar və mən də cavanam və gəlirəm teatra, görürəm ki, belə bir ənənədir bu məhəbbətgah, belə ki, burada hər şey belə olmalıdır. Öz qanunları var. 4 dənə paltar olmalıdır, belə olmalıdır. Mən gəlib qabaqda dayanıb söz deməliyəm. Niyə? Mən belə istəyirəm. Səbəb? Bilmirəm, amma belə istəyirəm. Hə, tamam, sən gəl qabaqda dinlən sözünü. 2 nəfər danışır, mən sizlə danışıram realdan. Sizlə danışa-danışa gedirəm, laf qabaqda deyirəm, başlayıram qabaqda danışmaq. Bu diyaloq deyil. Bu diyaloq deyil. Bunu Azramaya bir rejissor gəlmişdi, adı yadımda deyil. Yaponiyada Hamlet adı qurmuşdu. İsrafil müəllim mənə dedi. Dedi ki, gəlib otağa deyir, mənə deyir ki, mən 2 nəfəri çöndərəm belə bir-biri ilə danışmağa. Bunlar avtomatik çönürlər, belə danışırlar. Mən deyir, bunları çöndərəm belə danışmağa, bunlar belə çönürlər danışır. Niyə axı biz axı realda belə deyilik, yəni niyə səni tamaşası görməlidir, niyə belə ki, mən gəlim qabağa danışam. Və həmin insanlar da deyir ki, mən tamaşaçını görmürəm. Hə, çox vaxt da görmürəm. Buradakı həqiqət çox qəribədir. Özünə fokuslanır, yəni ondan əvvəli gəlir. Bu rejissor problemidir. Azərbaycanda bütün teatrlarda çox istedadlı aktyor nəsli var. Bəli. Həm gənc, həm orta, həm yaşlı nəsli. Çox istedadlı aktyor nəsli. Bizim problemimiz rejissura problemidir. Kinoda bugün şükür Allah ki, müəyyən bir nəsil yetişir
və hər kəs öz fərdi, öz filmini istədiyi filmi çəkir. İstəyir komediya janrında, istəyir drama janrında. Teatrda bu mümkün deyil. Niyə mümkün deyil? Bunun səbəbini daha yaxşı bilirlər. Mən buna açıqlama vermək istəmirəm. Amma mən o vaxt müsahibədə dedim ki, iki bizim gözəl rejissorumuz var. Mikail Mikailov, bir də Ərşad Ələkbərov. Biri Peterdə yaşayır, biri Novosibirskdə yaşayır. Niyə bu insanlar bura gətirilmir? Həmin Ərşad ki, Müsyö İbrahimi qurmuşdu Fuad müəllimdə. Bu adam istedadlı adamdır. Bu adam niyə öz kafasını gedib Rusiyada xərcləyir? Axı, Rusiyada Ərşad Ələkbərovdan çoxdur. Amma bizdə yoxdur bunda. Buna görə də o vaxt mənimlə şey oldular ki, niyə o uşaqların adını çəkirsən sən? Dedim ki, valla, mən bu adamla işləyib zədə eləməmişəm onsuz da. Yəni, bu adam mənimlə tamaşa qurmuyub ki, mən bunu durum yalandan tərəm. Bu adam istedadlı adamdır ki, yəni, istəyərdim ki, bu adam gəlsin o zövqünü, o baxışını Azərbaycandakı aktyorlarla işləsin. Yəqin ki, bir ölkə başçısının bu axır mədəniyyət xadimlərinlə görüşündən sonra bu məsələ həllini tapacaq. Çox ümid edirik ki, və axır ki, bu teatr camiyəsi bir sirkələnməlidir. Bunu deyirəm və çəkinmirəm, çünki mən bu ölkənin vətəndaşıyam və bu ölkənin mədəniyyətinə xidmət edirəm. Ölkənin mədəniyyətinə xəyanət eləmək, bu ölkənin vətəndaşlarına xəyanət eləmək kimi bir şeydir. Bunu mütləq şəkildə düzəltmək lazımdır. Düzəltmək üçün də Nazirliyi çox gözəl bilir, müəyyən adamlar teatrdan getməlidir, onların yerinə sağlam düşüncəli insanlar gəlməlidir, rejissura gəlməlidir və ondan sonra teatr düzələcək və hamı teatra gedəcək və hamı teatrdan gələcək. Çox təşəkkür edirik söhbətdən. Vaxtımız başa çatdı, dik tabanlaydı. Sağ olun. Sağ olun.